Salam, xoş gördük sizləri. Hörmətli şeirsevərlər, dəyərli dostlar, kanalımızın izləyiciləri. Bu dəfəki görüşümüzdə sizə kişilik mənfəəmi anlayışı ilə bağlı bir şeir təqdim etmək istəyirəm. Ümid edirəm ki, bu şeir xoşunuza gələcək. Milləmimiz kimi kişilik sözü, mənfəəmi bu anlayış çox dərin mənası olan bir sözdür, bir anlayışdır. Bu ağlayışın 200-dən çox təxminən atributları vardır. Yəni hər başında papağı olan, yanında arvad uşağı olan, bıyık sakalı çıxan, vəzifəsi, sərvəti olan adama kişi şey deməzlər. Şeirdə mümkün qədər kişiliyin atributlarını simvolizə edən xüsusiyyətləri göstərməyə çalışmışam. Şeirin xoşunuza gələcəyini ümid edirəm və İnanıram ki kanalımızın abunəçilərinin sayı da soxalacaq. Eee ilk təqdim edəcəyim şeir belə adlanır: Yaşa kişi kimi, öl kişi kimi. Deyəcə bilər iç həyatda hərdən. Ağıl alır ded xeyir işərdən. Ər kimi qısasal əroğlu ərdən bağlama namərdəbəl kişi kimi Aməllər xeyr xan, aməllər çirkin, çalış yol tapmasın qəlbinə birçin. Qarşında diz çöksə düşmənin bir gün ona əl uzatsan bir kişi kimi. Qoymaq vaxtından tez ürəyi dincə rahatlıq axtarıb qısılma güncə. Namər körpüsündən rahat keçincə qoy aparsın səni sel kişi kimi Bu dünya meydandır min bir oyna bəzən mehdac edər qurdu qoyna elin çədərinə elin toyuna ağla kişi kimi gör kişi kimi Bu qoca dünyanın bilinmir yaşı İl qarın fikirdən açılmır başı Elək yetişdi ömrünün qışı onda özü şini gör şi kimi yaşa şiçi kimi öl şi kimi əziz dostlar sizə təqdim edəcəyim bu şeir belə adlanır kişi deməzlər bu şeirdə kişinin atributların atalar sözlərindən vəz atalar sözlərindən də istifadə etməklə göstərməyə çalışmışam və şeirdə kişilik mənasının, anlayışının mənasını mümkün qədər ə açıqlama gətirməyə çalışmışam. Bəli, bu dünya fani dir, heç kimə qalmaz. Nə tamam boşalmaz, nə tamam dolmaz. Aslanın erkəyi dişisi olmaz. Hər erkək olana kişi deməzlər. Persinə fırlanır tərxifələyin. Şeytan zilidində gezən mələyin, astarından süzən hilə kələyin, dəllalı olan ha, kişi deməzlər. Kiminin ceyimi, libas qurşağı, kiminin yanında arvad uşağı, kiminin olsa da başda papağı, qeyrəti olmasa kişi deməzlər. Söz verib sözündən yan keçənlərə özünə düşməndən dost seçənlərə, nəslinə, kökünə, ambisənlərə şəhvət düşkününə kişi deməzlər. Kişi adam vurar, adam dolamaz. Adam kişi olar, quyruq bulamaz. Kişi heç vaxt tüpürdüyün yalamaz, yalağa, yaltağa kişi deməzlər. Hamıdan mənfəət xeyir güdənə, mərdi qova-qova namərd edənə Dünyadan atsansız, işsiz gedənə zat-bədasilə kişi deməzlər. Saqqalı uzanıb bığı çıxanan, boğulana boğazından sıxana, tępəgözü yumruğu ilə yıxana, felcici olsa da kişi deməzlər. Kişilik verimlə, alımla deyil. Kişilik xəlimlə, zalımla deyil. Kiçilik ölümlə, qalımlı deyil, nəslixar olana kişi deməzlər. Vətəninin, torpağının, yurdun satana, qeyrətinin, şərəfin çölə atana, xalqları qırdırıb ara qatana, padişah olsa da kişi deməzlər. Sözü də, de, sözünü cənnəndən qanana, sənə can yandırıb, candan yanana, düzü həqiqəti, haqqı danana, Hökmdar olsa da kişi deməzlər. Mənasız sözlərin qiyməti olmaz. Yalan danışanın hörməti olmaz. Dilənçinin heç vaxt sərvəti olmaz. Dilənçi insana kişi deməzlər. Xəssizli gəlsən sərvətin olmaz. Namərdli gəlsən qiymətin olmaz. İnsanlar yanında hörmətin olmaz. Xainə, satqına kişi deməzlər. Kəhrəman olmaq üçün yırtma özünü, heç vaq küçümsəmə kişi sözünü. Səngəl rəzilet və özün özünü bil, mərdimazara kişi deməzlər. Ağıl yaşda deyil, başdadır amma, hər yoldan ötəni ağıllı sanma. Kişi ol, nəslini, kökünü danma, kimliyin danana kişi deməzlər. Nəslin nəcavətin, nəslin danana, zülm edən sevgilisinə, canana, şair söylə bu hikməti qanana, şöhrəti olsa da kişi deməzlər. Haram yeyə səhər axşam yatana, atasın anasını çölə atana, vətənin, millətin, dinin satana hökmdar olsa da kişi deməzlər. Onlarla gözəl şeir, qəzəl yazmışam. Öz imzamla tarixə iz salmışam. Kiçiliyim mən kitabın yazmışam. Şiir olmayanə şi deməzlər. Yazdığım hər kəlmə dürdü, incidi. Kimsə sözlərimdən küstü, incidi. Kiçilik hər sözdən lahp birinci idi. Şiir olmayanə şi deməzlər. Puçetmə gəl ömrü, keçirmə hədər. Qorxutmasın səni qəm, qüssə, çədər. Çöl hər kəs ölənə qədər vətənin sevməsə kişi deməzlər. Çoxları anlamır kişi sözünü, kişi elan edir öz özünü. Kişi danışmırsa sözün dizini, yaşıyız olsa da kişi deməzlər. Haqqı inkar edən haqqdan dərs dedi. Kasıblar işlədi, varlılar yedi. Şair nə dedisə həqiqət dedi. Namussuz insana kişi deməzlər. Çirkin əməllərlə ucalanlara, yoxsuldan, yetimdən, bacalanlara, sürünüb kötük tək qocalanlara sərvəti olsa da kişi deməzlər. Mən şahidi oldum çox xəyanətin. Zərjer gədrim bilər, zərin, zəynətin. Dosta sadiq olan, dostun qiymətini anlamaz nadana kişi deməzlər. Azərbaycan mənim şanlı vətənim, namərdin qülləsi özünə qənim. Sanmayın tükəndi sözlərim mənim, vətənsiz insana kişi deməzlər. İlqar, gəl salma sən sözü kəsərdən, ələ süzgəcindən keçir nəzərdən. Atalar söyləmiş bunu əzəldən, şərəfsiz insana kişi deməzlər. Çox sağ olun. Hörmətli şeirsevərlər, əziz dostlar, kanalımızın izləyiciləri. Və kanalımıza abunə olmağı da unutmayın. Təşəkkür edirəm.